Sizi qələbəniz münasibətlə Milli Olimpiya Komitəsi adına təbrik edirik. Uğurlarınızın davamını diləyirik. Nə hisslər keçirirsiniz? Çox sevinirik. Yəni, idmançının Olimpiya medalısı olmalı, yəni çox böyük bir arzudur. Yəni demək olar ən maksimal arzudur. Yəni ona görə də çox sevinirik. Qələbə qazandıqdan sonra kimlə əlaqə saxladınız? İlk mən final çıxanda sırazdan gəldim Skadın atama. Həmişə mənə padeşka verdi. Qəşəyən padeşka elədi, mənə nastroya verdi. Dedi ki, udursan da problem yoxdur, axıra kimi vuruş da, axıra kimi get. Çalışdım düzdür, amma alınmadı. Mən də ilk atamla, anamla, qohumlarla ən yaxın olan insanlarla. Bundan sonra yığmamızın digər üzvlərindən təxminən neçə medal gözləyirsiniz? Güləşdən gözləyirik, boksdan gözləyirik, tekvandodan gözləyirik. Atletlərimiz də var, inşallah onlar da medal qazanacaq. Gözləyirik də medallar. Qələbənizi kimə həsr edirsiniz? Azərbaycan xalqı. Biz bayraq üçün vuruşurduq orada, bayraq qaldırmaq üçün. Qələbəmi bizim üstümüzdə əziyyəti olan, Rövnəq müəllim nə qədər dəstək verir, Sadıq müəllim nə qədər üstümüzdə əziyyət çəkib, aslan görüşürdülər bizlə. Yəni, valideynlərimiz, müəllimlər, əziyyət çəkənlər, yəni, hamısına minnətdarlığımızı bildiririk. Yəni, bu tək bizim qələbəmiz deyil. Onlar olmasaydı, onların qayğısı olmasaydı, yəni, valideynlərindən başlamış, yəni, federasiya rəhbərliyinə kimi. Bundan sonraki planlarımıza nə daxil edir? Ən beşinə kimi istirahat veriblər bizə. İslam oyunları gəl qabaqda, əsas məqsəd oradır, amma İslam oyunlardan qabaq bir 3-4 dənə yarış olacaq, Grand Prix, Grand Slam. Orada da iştirak edəcək inşallah. Son olaraq nə demək istəyərdiniz? O deyirlər ki, göy legionerəm, Rusiyada, nə bilim, Rusiyadan gəlmişim legioner kimi. Onlara demək istəyirəm ki, legioner deyiləm, ay bala. Onda siz Gültəkini yəqin ki, tanıyırsınız. Yo, tanımıram. O bizi tanıyır, biz onu tanımırıq.